Nə deyir? Deyir silah sursatını yoxla sonra çıx. Vso, yoxladım amıq. İşləyir hər şey. Buna qaşıq dindi. Buna bax. Zor. At! Niyə? Lan niyə? Bırak gəlsin, bırak. Salam amıq. Oy, Da Vinci'nin cavanlığını oxşur bu da. Saqqalım prosta havada qalıb. Amıq, gözdə burada kitab var. Götürdüm. Oktyabrın 8-i. It was easy rounding up the gods. Keçilərlə fırlanmaq zor, asan idi. Ritual eləmək üçün tı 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 zırt mırt zırtı pırtı oxumuram. Gedək. Sədərək ticarət mərkəzindədir, mən ölüm. Buna bax, mən də yönə çəkmişəm. Üst baxış çoxlu, üst ucuz mağaza. Heç deyəm. Paçinki, paçinki. Açıqadım. Nizəyə keçdim. Xıra baxa! Silah götürmə... Uy, bilə, başımda qaldı ala dəmir. Yox, yox! Gəlmə! Silahsızı vurmazlar, qatanı qo... Uyuh, mağarı dala. Daq, məqsəd ümumiyyətlə bu oyunda nədir bilmirəm, ağacların ***i var. Buna bax, yazılan şeyə bax, intihar eləyən tı hərfi. Eşə. Biz gedirik məd... YOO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 O
Çıxa bilirik, bu nədir? Çıxdamıq. Oy sənin... Sənin gözünü çıxardar ama belə baxma. Qıra burdan. Qıra burdan it qıza et. Oh, jurnal. Ay sənin jurnalının... Ardını öldürdüler məni. Və bu məşhur Riverwood'dur. Burada toyuq öldürsən, xalq düşməni elan olunursan. Ona görə toyuqlara insanlardan daha çox hörmət eləmək lazımdır burada. Yox, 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 yox. Getdi bil***** atva, kayf verir ya, buna bax. Arxamıza bir talpa mimun gəlir. Dostlarımla razborkaya gedəndə. Canımız daha artıq olsun. Daha dözümlü olaq. Daha dözümlü olaq. Daha dözümlü olaq. Daha dözümlü olaq. Yenə dözümlü olaq. Bu da lazımdır. Yenə söz deyim, bir sayı xəbərim var ki, bu da Gartic Bone oyununda 72% hesabının xeyirləri və ziyanlarını müzakirə edirsiniz. 72 sabının yeri, məkanı, vaxtı yoxdur. Ürəkdir 72 sabı. Bu da bizim anamız, atamız, amma böyük ihtimal yiyəcəklər bu dəqiqə. Ona görə sağ olaşaq. Sağ olana sağ ol ata. Of. Ha, yox, yemədiləri, xəşil oldular. Spinter'e gəl. Ah, sprint elədim. Sprint elədim. Dala dala verdiyim idi ki. Uzaktan bir tane böyle kimşe silmeyi gördüm. Ben yanırım, seni de yandıracağım Murat. Bu ne de? Ama majının yarısı hanı. Majının yarısını kim yiyip? Allah bu ne de Allah? Kabrioletdir da elə bil, Niva'nın kabriolet forması. Belə də ki, bıraxmıram səni. Sənin maşının yarısı yoxdur. Get maşının yarısını gətirərsən, gələrsən. Davay, qayıt. Hələ aynanı örtür, amma maşının yarısı yoxdur. Hələ aynanı örtürsən sən, yekə. Ayda ki, keçsə yazıq, keçsələri niyə yandırmalıyıq? Pox, yer, gözlərinə bak, qırmızı yanır gözləri. Qısan qıllı qız qal. Mən də deyirəm o nədir? Qıllı nə qalın?
Mak, davay, bacarasan. Get tanış ol, yaxınlaş. Nömrəsini istə. Mən tipajım deyil. Ey, get. İt olsun, bir şey olsun, davay, get. Vurma, vurma, vurma. Və yedəkçi vurarlar, ey. Ey, niyə vurma? Uf. Uf, uçuttum ala. Tike tike doğradım. İki yerə vurdun, ey. Və oyundan atdı sən, deyəsən ona görə. Gəldim, ha. Saykun içindəyim. Nə təri? Tövbe, iki kişilerin var. Adi, nəm olmaq zordur. Yalan deyərəm. Vallahi yalan deyərəm. Kitabı oxuyan minyon. Minyonun başını qırxıblar elə böyle. Qaraqan. 100 saniyə əmandasını çevriləcək, bu sənə deyirəm. Qaraqan oxuyan banana. Anasını çağıran balaca banana. Təbiətdə nadir tapılan. Nə oldu ala? Zontiklər. Zontiki tutamadım ala. Ay, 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 ay! Öldüm. Və başlayan kimin canı? Gəl, gəl amıq, gəl. Gəl. Gəl, piş piş, gəl. Öl elə. Hə, o limon əslində karakterdir. Bir dənə məşhur mutikin karakteridir. O mutika baxan adam... Adventure time, come on, grab your friends, we're going to very distant land. Please check the dog and find the human. Orta barmaq çaydım. Aha. Siz hamınız poxsuz. Hə. Bəli, insanlar geri hücum eləyə biləcək. Biz hələ təzə başlayırıq. NASA-na baxlava. NASA-na baxlava. Aaa, gəldi, sevdiyim o çıx gədələr. Hansıların heç bir təsərrüfatı yoxdur və hansını ki mən YouTube-a çəkib qoya bilərəm. Səndən nə oldu? Heç nə bilə. Şəkəri bura yiyirəm, qozludur, boğazımı qıcıqlandırır. Özüm də boğazımı ağrır onsuz da. Allah, şəkər bura elə bil minaya düşüb. Buralar bütün şəkər buradır. Şəkər bura qumbarası. Qumbar oldu ya, tağa. Ay, şey elədim də, göz stolun üstünə qoyurdum. Yüngül varı üstünə atdım stolun. Safetkanın da. Elə bum, atıldı bled. Ora sağa sola, kompun böyrünə, stolun altına. Gəl, cübbulu maşın, gəl, toybox maşın da elə bil, buna bax. Hələ buna, hələ bunun spoilerinə bax. Aha, çölə çıxır bu. Kim? Çölə çıxar. Keçi. Ha, məncə otla bunu çeyil. Aa, tutdum keçini. Yoxsa, yox, sən tutdun, səndədir keçi. Aparaq, yandıraq, hadi, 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 hadi. Yandıraq, kebab, keçi kebabı. Gədə, kebab, kebab. Orada qız qalansız, zat çəkmişəm. Eşk olsun, eşk olsun. Yaradırsan şahin. Mən tanrıyım deyil. Yunan tanrısı Azərbaycana gələndən sonra xiyar olur. Yaxşı xiyar. Yumurta yoxsa olan. Çox möhtəşəm şey var, bu farklı. Vay, çox güzəl olacaq. Elə. Vay bilə, doğardın, o nə hərəkət idi, amıq. Ah, vay bilə, ah. Gəlin. Bilmədən başqa şey yaptım. Gəlin, bəylər, gəlin. Oyunun teması zordu. Ala, dünyanın da iyi bir kat verin, ala, ala. Farko, gözlə, mən sən xilas eləyəcəm. Yox. Xilas eləyəmə bax. Xilas eləyənlərmə bax. O nədir, ah, amıq, elə bir biskalatan reklamını çəksən, nə olub hala? Yox, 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 sənin ananı yox! Köməklə! Köməklə, div qoydu b***ə! Buna bax, əsəbi oğlan, ah! Ah, nə arəsən?
Elə bir dənə onun baxışına baxın. Onun baxışına baxın hala. Ben bir tırtılım, ben bir tırtılım. Tırtılım çevirirəm. Gəl belə eləyək. Mən səni buraxmıram. Yox, gözlə. Qoy bir dənə birinci yoxlayım. Bak, Acarıstan ölkəsinin peçatı yerindədir. Pasportun fonu yerindədir, yerindədir. Ama sen yine de bırakmıram. Ona ses dala. Sen o karnı arsın. O gözü durmuş kartı. Hayır senin ananı. Öldün. Kızın ağzı zırgıymış ya. Kimse yürüyen sabah. Yürüyen sabah. Yürüyen mentik, mentik. Bombardıman ile. Da kanada. Ağza. Ağza ağat. Bu ne de? Şpakat atsan yüzü olmayan adam. Ne? Cabra. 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 Ah. Ah, sarı dolaşsın. Ah, dersin sana. Allah. Oh. Oh. Ben de götürdüm. Get, Klub toya bak hele. Kırıl hep burada. Düş git burada. Bu ne de? Bu ne? Kaynar çay çık bu. Bu niye böyle de? Armin. Sen yaxşı oğlansan.